Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Azərbaycanda bugün koronavirus infeksiyasına 352 yeni yoluxma faktı qeydə alınıb. 720 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Oxu24.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. İndiyədək ölkədə ümumilikdə 332.235 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 319.991 nəfər müalicə olunaraq sağalıb, 4.851 nəfər vəfat edib. 7.393 nəfər aktiv xəstə sayını təşkil edib. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı azalan qrafikada davam edir. Bazar günü Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz.com-a verilən məlumata görə, mayın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 16-21 isti, gündüz 29-34 isti, Bakıda gecə 18-20 isti, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 753 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək, nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22 isti, gündüz 32-37 isti, dağlarda gecə 11-16 isti, gündüz 20-25 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında sabit hava şəraiti gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir.